şəxslərin sosial müdafiəsinə və inteqrasiyasına dəstək İctimai Birliyi Azərbaycan Respublikasının Prezidenti yanında qeyri-rəsmi təşkilatlarında Dövlət Dəstək Şurasının dəstəyi ilə 1 May 2019-cu il tarixindən əlilliyi olan gənclərin informasiya kommunikasiya texnologiya bacarıqlarının artırılması məqsədi ilə təlimin təşkili layihəsinin icrasına başlayıb. Səs İnformasiya Agentliyinin verdiyi məlumata görə layihə rəhbəri Səbinə Kərimova açıq nitqi ilə çıxış edərək tədbirin keçirilməsindən məqsəd əlilliyi olan bacarıqlı şəxslər barədə məlumatların toplanması, onların əl işlərinə ibarət bazanın yaradılmasının olduğunu bildirib. Qeyd edilib ki, digər tərəfdən məqsəd onların sayt üzərində işləmə mexanizminin öyrədilməsidir ki, bu sahədə daha aktiv fəaliyyətlə məşğul olmasına kömək edəcək. Bildirilib ki, layihə müddətində Sumqayıt şəhərində 15 nəfər sağlamlıq imkanları məhdud gənc və Bakı şəhərində keçirilən təlimlərdə 15 nəfər eşitmə məhdudiyyətli gənclər iştirak edib. Onlara şuranın dəstəyi ilə yeni yaradılmış sosialmedia.az saytı üzərində işləmə mexanizmi öyrədilib və bacarıqlı gənclərin əl işlərinə ibarət güşə yaradılıb. Çıxış edənlər saytın özəlliyindən danışırlar və bildiriblər ki, burada yalnız əlilliyi olan gənclər işləyir. Saytda onların hər biri öz seçdikləri kateqoriya üzrə xəbərlərlə yanaşı, eyni zamanda öz əl işlərini də yerləşdirirlər. Bu saytın yaradılması gələcəkdə bacarıqlı əlillərin yaradıcılıq işlərini ölkə sərhədlərindən kənarda təbliğ etməyə, məhdudiyyəti olan gənclərin sosial rifahının yaxşılaşdırılmasına öz tövbəsini verəcək. Qeyd edilib ki, bu Prezidentimiz İlham Əliyevin və Azərbaycanın birinci vitse-prezidenti Mehriban xanım Əliyevanın əlilliyi olan şəxslərə diqqət və qayğısını bariz nümunəsidir. Murad Adiloğlu, Aydın Vəlli, Səs TV. Bizə olan kiçik hədiyyəmizdir.